Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakının məşhur məkanlarından birində bir neçə gün öncə çox zəngin ailənin övladının toy mərasimi gerçəkləşib. Global Net titulaza istinadla xəbər verir ki, toy məclisində diqqət çəkən maraqlı olay baş verib. Gəlinin gül atma mərasimi maraqlı görüntülərlə səhnə alıb. Belə ki, arxada dayanan subay qızların gülü tutmaq üçün aralarında apardıqları mübarizə onlardan birinin yerə yıxılması ilə nəticələnib. Lakin yıxılması gəlinin atdığı buketi tutması səbəbindən qızın sevincinə mane olmayıb.